Ya Allah, salam dostlar. Dostlar, Maştağadayım. Maştağada Kirov qurğuna çatmamış poştun yaxınlığı. Tam olarak asfalt yolu marşrut xəttinin üstü. Çox təcili çıxıb ev satışa. Hər dəfə də təcili deyirəm. Yazırlar ki, sən elə həmişə təcili deyirsən, amma ona görə təcil deyirəm ki, mən hər evi gedib çəkmirəm. Yəni ilk öncə evlərə baxıram, proqnoz qoyuram, bu ev satılar gedib çəkirəm. Yəni gün ərzində bəlkə bir 20-30 dənə təklif gəlir, hər evə də getmirəm çəkməyə. Dostlar, əsl əlim yandı, super bir dənə qiymət. Bu deməli, belə geniş ərazisi var, hardasa da demək olar ki, 5 sota yaxın bir ərazidə. Ba, buranı qarajda 6, üstünü də gələcəyinə krişasını vurub, buranı da bir ev eləyə bilərsiniz. Yəni, super bir dənə təklifdir. Yəni, ilk öncə ətrafını, həyətini tam olaraq çəkim sizə. O, belə görürsünüz ki, əkinə də yararlıdır. Demək, buradan çıxdım, bak, görünən ağ maşın ki var, onun yanı asfalt yoldur. Marşrut xəttləri oradan işləyir, yəni şəhərə. Demək, qazı var, işığı var, hətta həyətdə belə su baseyni də var. Daxil olduq. Daxil olan kimi belə bir geniş ərazidir. Buranı mətbəx kimi istifadə ediblər. Yəni, gələcəyinə mətbəx kimi istifadə edə bilərsiniz. Daxil olaq, hamamı, ayaq yolusu, hər ikisi də ayrılıqdadır. Belə. Qaz, işıq, su, hamısı var. Evin sənədləri var, torpağın şəhadətnaməsi var. Daxil olar inşallah. Daxil olan kimi belə bir dənə də zalı var. Qiymət çox münasibdir. Hər iki ev birlikdə çıxıb satışa 40.300 manata. Hər ikisi birlikdə, bu gördüyünüz səyahətdə hamısı 40.200 manata çıxıb satışa. Burada belə bir dənə geniş, görürsünüz, belə bir dənə geniş yataq otağıdır. Daxil olaq, burada növbəti yataq otağıdır. Görürsünüz, otaqlar da maşallah olsun, genişdir. Daxil olduq, bax, növbəti belə geniş yataq otağı. Dostlar, 40.200 manat çox təcili satılır. Dostlar, takib atıb, rəy yazın, həqiqətən. Bu ev almağa dəyər. Yəni bir dənə yox demək olar ki, iki dənə evdir.